Avropa parlamentində Zelenskinə ayaq üstə alqışladılar. Niyə? Ukrayna prezidenti Vladimir Zelenskinin Vladimir. Azərbaycan mətbuatı bunlardan doğru yazmağı öyrənməlidir. Adam Vladimir deyil, Vladimir Putindir. Bu Volodimirdir. Volodimir Zelenskinin Avropa parlamentində çıxışı alqışlarla qarşılandı. İtaz xəbər verir ki, Zelenski çıxışında ona dəstək verənlərə minnətdarlığını bildirib. Bizi heç kim sindlaya bilməz. Nə qədər ki bu iradə gücü var, hər kəsə qalib gələcəyik deyə o əlavə edib. Çıxışını "Yaşasın Ukrayna" sözləri ilə bitirən prezidenti deputatlar ayağa qalxaraq alqışlayıblar. Budur yeni dünya siyasətində yeni xətt qoyan, yeni diplomatiya dərsi keçən və yeni çıxırıqlər gətirən cavan, gənc bir aktyor. Volodimir Zelenski. Artıq dünya siyasətində Bu günün dünyasında onun ayrıca yeri var. Ağzından çıxan hər ifadə Nobel mükafatına layiq görülməlidir və yəqin ki Ukrayna qalıb gələndən sonra və Zelenski qəhrəmançasına dünyasını dəyişəndən sonra və ya Ukrayna qalıb gələndən sonra artıq yeni bir dünyada onun şəhnəninə çox şeylər də ediləcək. Amma bu günün tarixini Zelenski yaşayır. Təbii ki yaşasın Ukrayna. Allah Ukraynağı qorusun.